Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən əsas siyasi xəbərlərini diqqətinizə çatdırıq. Studiyada mən Elçin Rəhimzadə. Nardaran hadisəsini hər yerdə hər kəsə tanıdacaq. Həbsdə olan ilahiyyatçı Talib Bağırzadənin xanımı belə deyib. Leyla Bağırzadə həbsdə olan həyat yoldaşı ilahiyyatçı Talib Bağırzadəyə məktub ünvanlayıb. Məktub Vətən Uğrunda .az saytının zindana məktub layihəsi çərçivəsində dərc olunub. Müsəlman Birliyi Hərəkatının sədri İlahiyyatçı Taliyə Bağırzadə 2015-ci il noyabrın 26-sında Nardaran qəsəbəsində keçirilmiş əməliyyatla həbs olunub. O, dövlət çevrilişinə cəhd, terrorçuluq, qanunsuz silah saxlama və s. ittihamlarla 20 il azadlıqdan məhrum edilib. Taliyə Bağırzadə ittihamları rədd edir və cinayət işinin saxta olduğunu bildirir. Bir sıra yerli və beynəlxalq hüquq müdafiə təşkilatları onu siyasi məhbus hesab edir. Ona işgəncə verirdilər, səsini eşidirdim. Həbsdə olan sabiq icra başçısı Saleh Rüstəmovun ictimaiyyətə ünvanladığı məktubunda belə deyilir. Sosial şəbəkələrdə keçmiş icra başçısı Saleh Rüstəmovun ictimaiyyətə ünvanladığı məktublar yayımlanıb. Hazırda həbsdə olan keçmiş dövlət məmuru məktubunda işgəncələrə məruz qaldığını bildirib. Saleh Rüstəmov yazır ki, onu qardaşının və qardaşı arvadının həbsi ilə hədələyiblər. 8 may 2018-ci ildə Gədəbəydən Bakıya qardaşım və onun həyat yoldaşı ilə gələrkən Şəmkir postunda bizi saxladılar. 10-15 nəfər üstümə düşdü. Mən maşından düşürüldüm. Şəmkir polis idarəsinə gətirdilər. Qardaşımı və onun həyat yoldaşını həbs edəcəkləri ilə hədələdilər. Təhqir etdilər. Məni bir sıra sənədlərə imza atmağa məcbur etdilər. Vəkil təqdim etmədilər. Məktubun davamında Saleh Rüstəmov, Bandatdi kimi tanınan Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə gətirildiyini bildirib. Onun sözlərinə görə, burada qardaşı oğlu Vidadi Rüstəmliyə verilən işgəncə səslərini eşidib. Burada hədələrin təsiri altında ifadə aldılar. Qardaşım oğlu Vidadini həbs edib bura gətirdilər. Ona işgəncə verirdilər. Səsini eşidirdim. Ona görə də qorxub nə dedilərsə onu da etdim. Vəkil tutmağa imkan vermədilər. Bugünə vəkillə konfidensial ünsiyyət hüququm təmin edilmir, deyə keçmiş icra başçısı bildirib. Ali Məhkəmə Azadlıq Radiosu və digər saytların bloklanmasına dair kassasiya şikayətini təmin etməyib. İyunun 4-də Ali Məhkəmə Hakim Mehbarə Əhmədovanın sədirliyi ilə Azadlıq Radiosunun azadlıq.org, Azadlıq Qəzetinin azadlıq.info saytları, eləcə də Turan TV və Azərbaycan Saatı televiziya proqramının internet səhifələrinin bloklanması ilə bağlı kassasiya şikayətini təmin etməyib. Məhkəmə Bakı Apellyasiya Məhkəməsinin qərarını dəyişmədən saxlayıb. 2017-ci il martın sonundan Azadlıq.org daxil olmaqla ölkədə bir neçə müstəqil və müxalif yönlü saytlara giriş əngəllənib. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi əvvəlcə bundan xəbərsiz olduğunu bildirsə də, sonradan məhkəmədə üzə çıxıb ki, Baş Prokurorluğun müraciəti əsasında belə bir addım atılıb. 2017-ci il mayın 12-sində Səbail rayonu məhkəməsi Azadlıq.org, Azadlıq.info saytları, eləcə də Meydan TV, Turan TV və Azərbaycan Saatı televiziya proqramı internet səhifələrinin bloklanması barədə qərar qəbul edib. Keçək növbəti xəbərimizə. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin yeni iki üzvü təsdiqlənib. Azərbaycan Milli Məclisinin Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin boşalan iki yerinə təklif olunan namizədlərin adları təsdiqlənib. Milli Məclisdən verilən məlumata görə Avropa Şurası Parlament Assambleyası nümayəndə heyətinin iki yeni üzvü deputatlar Naqif Həmzəyevin və Çingiz Qənzadənin namizədliyini qəbul edib. Onların Avropa Şurası Parlament Assambleyasının iyunun sonunda keçiriləcək yay sessiyasında iştirakı gözlənilir. Qeyd edək ki, Milli Məclisin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvləri Rövşən Rızayev və Vüsal Hüseynov müvafiq olaraq qaçqın və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinin sədri və Dövlət Miqrasiya Xidmətinin rəisi vəzifələrinə təyin ediliblər. Və son xəbərimiz. Mən nəyə görə öz ölkəmi tərk etməliyəm? Binəqədinin sabiq icra başçısı Xaləddin İskəndarov onun Almaniyaya köçmə xəbərinə münasibət bildirərkən belə deyib.
Mən nəyə görə öz ölkəmi tərk etməliyəm? Azərbaycan dünyada gözəl ölkələrdən biridir. Hazırda vətənimdəyəm, Azərbaycandayam, dincəlirəm. İşinizlə məşğul olun. Bunu Binəqədinin sabiq icra başçısı Xaləddin İskəndərov açıqlamasında Almaniyaya köçməsi ilə bağlı məlumatlara münasibət bildirərkən deyib. O, hazırda istirahət etdiyini qeyd edib. Jurnalistlər mənim haqqda nəsə yazırlar. Belə xəbərlər yalandır. Mən Azərbaycanı çox sevirəm və burada da yaşayacağam. Hələ ki, heç bir işlə məşğul deyiləm, istirahət edirəm, deyə icra başçısı bildirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.